Rus 14 mayısda Türkiye prezidenti Recep Tayyip Erdoğan xaricidə yaşayan vətəndaşlarına müraciət edib. Türk əl lideri müraciətində yüksək seçici fəaliyyəti ilə seçkilərin üç turunu uğurla başa vurduğunuzu xatırladıb. Stat. Bütün çətinliklərə baxmayaraq vətəndaşlıq vəzifəsini ən gözəl şəkildə icra etdiniz. Mənəvə və Cümhuriyyət İttifaqına hörmət göstərdiniz. Terror təşkilatı üzvlərinin təzyiqlərinə və iradənizi qırma cəhdlərinə məğlub olmadınız. Türkiyə demokratiyasının gücünə güc qatdınız. Buna görə sizə səmimi qəlbdən minnətdaram. İndi qarşımızda prezident seçkilərinin ikinci turu var. Xaricidə və gömrük məntəqələrində səsvermə prosesi sabah başlayır. Odur ki, hər kəsi səs verməyə çağırıram. İnşallah bu sınaqdan da alnı açıq çıxmağımıza ürəkdən inanıram. Statın sonu. Xatırladaq ki, ilk turda Türkiyənin hazırki prezidenti 49.51% Müxalifat lideri isə 44.88% səs toplayıb. Ata siyasi blokunun təmsilçisi Sinan Oğhan 5.17% səs yığıb. May 28-də Türkiyədə prezident seçkilərinin ikinci turu keçiriləcək.